Salam, əziz izləyicilər, Avtosfer Az'ın yeni studiyasından sizi salamlayıram və bugün toxunacağımız ilk mövzu yolların yağış sularından qorunması və yağış sularının doğru düzgün idarə edilməməsi nəticəsində sürücülərə və piyadalara dəymiş zərərlə bağlıdır. Söhbət ondan gedir ki, son günlər havaların yağıntılı keçməsi bir çox problemləri üzə çıxardı. Daha doğrusu, onsuz da Bakı şəhərinə bir balaca yağış düşən kimi küçələr Venesiya gölünə dönür. O baxımdan düşünürəm ki, bunun yaratdığı fəsadları da biz ictimailəşdirməliyik, danışmalıyıq. Mövzu mənim ağlıma o anda gəldi ki, bu Badamdar qəsəbəsinə qalxanda, həmin ərazidən, yəni 20-ci sahədən Badamdara qalxanda, həmin ərazidən göl keçdiyini gördüm, bir su axdığını gördüm və bu yol riskli bir yoldur, təhlükəli bir yoldur. Dəfələrlə də orada sürüşmə baş verib, torpaq sürüşməsi baş verən kimi də Bakı Şəhər İcra Hakimiyyəti yol polisinə göstəriş verir, aidiyyəti qurumlara, Azərafta yola ki, gedin orada yolu bağlayın. Niyə bağlayaq? Çünki bura sürüşməyə meyillidir. Bəs yaxşı, necə sürüşməyə meyillidir ki, ora beton sədlər vurub, üstündə villalar tikirlər. Nə oldu elə sürücülərə gələndə, indi məktəb mövsümü başlayır, ayın 15-dən dərs başlayır. İndi 1-2 dəfə də yağacaq, 2 metr torpaq sürüşəcək orada. Tez götürüb yolu bağlayacaqlar, sürücülər üçün alternativ yol qapandı. Niyə? Çünki məmurlar səriştəsizlik edirlər, işlərini doğru düzgün və vaxtında icra etmirlər. Bax, 3 ay yay müddətində orada bir normal iş görmədilər. Yol müvəqqəti açılıb, yarısına təzə asfalt vurulub, yarısı köhnədəndir. Marşrut xətləri bərpa olunmur, çünki Fövqəladə Hallar Nazirliyi, Bakı Şəhər İcra Hakimiyyəti deyir ki, yol risklidir. Yaxşı da bu riski nə vaxt aradan qaldıracaqlar? Bu riski gözləyirlər ki, yağış şaxsın, yenə ora sürüşsün, yenə dövlət müəyyən qədər pul ayırsın, yenə onu ortada həzm rəbidən keçirsinlər, olsun yaxşı. Yəni, və yaxud da kiminsə orada evi qalsın torpağın altında, kimsə ölsün, yaralansın, ondan sonra desinlər ki, yox, burada ciddi iş görülməlidir. Yəni, bu ciddi işi layihələndirmək lazımdır, aidiyyəti qurumlara təqdim edib, müzakirə edib, qabağını almaq lazımdır. Yoxsa kiminsə ölümünü, itimini gözləməklə bu vəzifə icrası sayılmır axı, bu səhlənkarlıqdır. Sözün həqiqi mənasında səhlənkarlıqdır. Bu, yağış sularının yaratdığı bir fəsad. Digər tərəfdən, yeri gəlmişkən, ASTV-də də efirə verildi ki, artıq bir balaca yağış düşən kimi bir çox sürüşmə sahələri aktivləşib. Yəni, artıq təməlini qoydular, gözünüz aydın olsun, birazdan o Badamdardakı alternativ yolu bağlasalar, heç təəccüblənməyin, çünki elə bunu istəyirdilər yəqin ki. Yağış sularının yaratdığı digər fəsadlar sürücülərin qəzaya düşməsi ilə nəticələnir. Nədir bu? Gölməçələr yaranır, sürücülər elə bilirlər ki, yol düzdür. İndi yolu tanıyan, bilən bilir ki, bura çala çökəkdir və gölməçəyə arxayın olub sürətlə hərəkət etmir. Tanımayan da gəlir, gəldiyi sürətlə, 50 ilə, 60 ilə girir o gölməçəyə, sükanı sağa-sola qaçırdır. Məsələn, bu Sabahı rayonunda o bayraq meydanı tərəfdə gördünüz. Gedib işıq dirəyinə girib, 2 qat olmuşdu Mercedes. Bu, belə qəzalar baş verir. Ona görə yağıntılı hava olanda yerdə artıq asfaltı tam görə bilmədiyinizi hiss edirsinizsə ki, asfalt səthi sizə aydın deyil, sürəti ona uyğun seçmək lazımdır. 10, 20, 30, 40, yəni baxmaq lazımdır vəziyyətə. Və bu həm də ona görə lazımdır ki, siz bu gölməçələri yüksək sürətlə keçəndə avtomatik nə baş verir? Kənara su sıçrayır və İnzibati Xətalar Məcəlləsində də bu 40 manat cərimə ilə nəticələnir. Düzdür, yol polisi hələlik onun üzərinə çox da getmir. Amma vətəndaş tərəfindən müraciət olsa, şikayət olsa, sizin avtomobilinizin nömrəsini qeyd edəsələr ki, siz nə vaxtsa kiminsə üzərinə su sıçradıb keçmirsiniz. Çünki çox vaxt sürücülər güzgülərə də baxmırlar, bilmirlər ki, kiminsə üzərinə su sıçratdılar. Çox təhlükə halda olar ki, kimsə düşər üzr istəyər, bəlkə bir köməklik göstərər ki, yəni bir səhlənkarlığım oldu. Adətən xəbərləri olmur, gedirlər. Amma sonradan sizi yol polisi tapıb buna görə cərimələyə bilər. Ona görə bu yağıntılı havaları nəzərə alaraq bu mövzunu biz gündəmə gətirdik. Yağıntı olmayanda bu problemin həlli ilə məşğul olsaydılar, yaxşı olardı. Bakı şəhərində ümumiyyətlə yağış sularının doğru düzgün idarə edilməsindən danışmaq olmaz. Çünki vaxtı ilə Bakı Şəhərinin İcra Hakimiyyətinin başçısı olmuş Hacı Bala Abutalıbu bu yağış barmaqlıqlarını söktü, metalloma satdı, özü üçün yaxşı imkanlar qurdu və bugün də indi o yağış suları kanalizasiya xətlərinə axıdılır, hansı ki qanunla bu qadağandır. Nəticədə də kanalizasiya boruları dolur, çünki ona tab gətirmir və sinoptiklərin də açıqladığı məlumatlardan biz görürük ki, artıq son vaxtlar yağış normadan artıq düşür.
davamlı yağanda artık kanalizasiya xətləri də dolur və küçələrdə gölməçə yaranır. Təşəkkür edirik.